Abuşon Kaliforniya ştatının Ventura şəhərinin sakini Köllyn Distin 46 il öncə kinoteatrda itirdiyi pul qabzını tapıb. Bu barədə AP İnformasiya Agentliyi məlumat yayıb. Belə ki, 1975-ci ildə təxminən 20 yaşında olan Distin kinoteatrda çantasına yerə qoyarkən pul qabzı içindən düşüb. İtən pul qabzıda 200 dollarlıq çək, ailə fotoları, sürücülük rəsmiqəssi olub. Səhəri gün Distin kinoteatra zəng edib Lakin oradan heç nə tapmadıqlarını, tapdıqları halda isə xəbər verəcəklərini bildiriblər. Nəticədə 25 may 2021-ci il tarixində kinoteatrın təmiri zamanı Tom Stevens adlı işçi pulqabını tapıb. İtmiş əşya zirvəmində konfet kağızları, bilet kağızları və qazlı içkilərin boş qablarının arasında olub. Stevens pulqabının içindəki məlumatlardan istifadə edərək sahibini tapmağa çalışıb. Göznə fotolar Igor Seful Ziadın 1973-cü ildə baş tutan konsertinə bilet, listinin 1976-cı ildə müddəti bitən sürücülük vəsifəsi yerində olsa da pul olmuyor. Teatrın müdiri işçiə bu barədə Facebook-da paylaşım etmək məsələni görüb. Paylaşım mindəfədən çox repost olunub və beləliklə bir neçə saat ərzində tapıntı barədə məlumat sahibinə çatır. İyunun 4-də qadın pul qabısına qovuşub. Bu tapıntı onun üçün zaman kapsulu kimi oldu üzerində şeirlər, qeydlər yazılan kağız parçaları, sinif yoldaşlarının və hazırda dünyasını dəyişmiş olan anasının şəkilləri qadını gözlətdi.